Milliyyətçilik dinimizdə bir mənalı olaraq haram edilmiş və dəfələrlə pislənmiş xüsusiyyətdir. Öz millətini, öz soykökünü digərlərindən üstün tutmaq və başqalarını alçaltmaq uca Allahın kitabına və Həzrət Rəsulun yoluna tamamilə ziddir. Əziz Peyğəmbərimiz bununla sərt və şiddətli şəkildə mübarizə aparmışdır. Çünki milliyyətçilik təfəkkürünün heç bir məntiqli əsası yoxdur və bunun kökündə təkəbbür dayanır. Təkəbbür isə ilk dəfə iblis tərəfindən baş vermişdir. Yəni o da özünü və ailəsini Adəmin ailəsindən üstün tutmuş və beləcə ilahi dərgahdan qovulmuşdur. Milliyyətçilik etmək də mahiyyətcə məhz iblisanə düşüncədir və nəticəsi uca Allahla düşmən olmaqdır. Bütün ilahi peyğəmbərlər məhz milliyyətçi təfəkkürlə mübarizə aparmışdı. Quranı bir balaca səhifələyənlər dəfələrlə oxumuşdur ki, Allahın nəbilərini inkar edənlər öz sözlərinə əsas kimi dədə-babalarının etdiklərini və onların düşüncəsini dəlil göstəriblər. Yəni özlərini və soy köklərini Allah rəsullarının sözündən üstün tutublar. Nuh, Hud və İbrahim kimi əzəmətli peyğəmbərlər məhz belə insanlar tərəfindən işgəncə və zülümlərə məruz qalmışdır. Yahudilər məsihiləri, məsihilər də yahudiləri inkar və batillikdə ittiham edirdi. Qədim dövrlərdən əziz Peyğəmbərimizə kimi insanlıq və bütün ilahi elçilər milliyyətçilik düşüncəsindən əziyyət görmüşdülər. Əziz Peyğəmbərimiz Həzrət Muhammed də milliyyətçi ərəblərdən nələr çəkmədi. Onu qəbul etməyən müşriklər də eyni milliyyətçi sözlərlə inkara qalxmadılarmı? Birdən Həzrət Muhammed ərəb olmasa idi, nə olardı? Bunu Allah öz kitabında Şüara 198-199-da bəyan etdi ki, heç bir ərəb ona iman gətirməzdi. Ona görə də Həzrət milliyyətçi zihniyyətlə ömrünün sonuna kimi mübarizə apardı. Məkkədə müşriklərlə, Mədinədə isə Oğuz və Xəzrəcin milliyyətçi şəxsləri ilə razılaşmadı. Məhz onun gəlişindən sonra Oğuz və Xəzrəc qəbilələri uzun illər sürən və milliyyətçi düşüncəyə söykənən düşmənçiliklərinə son qoydular. O Həzrət daim üstünlüyün təqvada olduğunu bildirərdi. Salman Farsini öz yanında əyləşdirərdi və buna etiraz edən ərəb milliyyətçilərinə sarsıdıcı cavab verərdi. Qara dərili nökər olan Həbişi Bilalı ictimadakı səfil dərəcəsindən qaldırıb hörmətli və əziz mövqeyə çatdıran, bununla da təkəbbür dolu ərəb milliyyətçilərini darmadağın edən sonuncu peyğəmbər Həzrət Muhammed deyildimi? Bir sözlə əziz peyğəmbərimiz bircə dəfə olsun belə ərəb milliyyətçilərinə dəstək olmamaqdan əlavə daim onlarla mübarizə etdi və biz bu barədə o həzrətin bəzi hədislərinə işarə edirik. Hər kimin qəlbində bir zərrə təəssüb olarsa, Allah onu qiyamət günündə cahil ərəblərlə məhşur edər. Allah ərəbə təəssübünə görə əzab verəcək. Milliyyətçiliyə və təəssübə çağıran şəxs bizdən deyildir. Buna görə bir kəsi qətl edən bizdən deyildir və bu ruhda ölən şəxs bizdən deyildir. Əziz izləyicilər, unutmayın ki, milyonlarla insanın ölümünə bais olan 2-ci dünya müharibəsi məhz milliyyətçilik ucbatından oldu.